Salamlayıram sizi. Sizin maşın algı satqısına bu dəqiqə demək olar ki yönləndirmək istəyirəm. Baxın, Kia Sorento 2009-cu il hal-hazırda 24.500 manata alınıbdır. 2 motor, zəncir mühərrikdir. Çox gözəl. Yəni maşın sağlamlığını sizə göstərirəm ki, son zamanlarda Koreyadan gələn avtomobillər məni heyran edibdir. Nəyə görə? Çox sağlam. Əvvəllər belə gəlmirdi. Əvvəllər ucuz qiymətə gətirdilər. 2000 manat, 3000 manat aşağısına gətirdilər. Dedilər ki, Azərbaycanı alacaq da nə var ki? Amma bugünkü gündə mən fikir verirəm ki, Azərbaycanda artıq maşın alıcıları hər şeyə diqqət eləməyə başlayıb. Özünüz də baxın, hal-hazırda 64.000-də yol gedibdir. 24.500 manat alınıbdır. Baxın, hər şey zavod, bir dənə detalı dəyişilməyib. Sağlamlığına baxın, bir dənə hissəsində də çürümə yox. Özü də diqqət elər, hər şey qaydasında. İndi mühərriyi də sizə səsini göstərəcəm. Baxın, görün, necə avtomobillər artıq Azərbaycana gəlir. Biz deyirik, çox adam deyirik, dizel avtomobili aldım. Dizel mühərrikdə belə bir problemlər yarandı. Sən gedib problemlisini alırsan ki, sən gələcəkdə də qabağa, demək olar ki, gözlənməyən problemlər çıxır. Bax belə. Diqqət edən, hər şeyə sağlam vəziyyətdə, hər şeyə bir dənə qüsuru yoxdur. Beləncər avtomobilləri artıq Koreya bazarından və yaxud da ki, Avropa bazarından alab olsun. Alıb gətirəndən sonra biz nəyə görə də yox deyək. Bax belə, hər şey qaydasında mühərriyi də sizə işləməyini göstərim. Zəhmət olmasa, xoddan çıxardım çölə. Çox gözəl, hər şey təmiz və qaydasında. Belə avtomobillər almaq lazımdır, belələrini gətirdirmək lazımdır Azərbaycana ki, bizim dizelinlə də yaxşı işləsin, həm də ki, demək olar, bizim yollar üçün də çox sərfəlidir. Dizel avtomobildir, nə ziyanı var ki, sürgəsin də, bizim dizellərdə də ki, bilirsin, bunlarda qatqılar sövmək lazımdır ki, bu mühərriklərdə demək olar ki, uzun ömürlü olur. Belə, hər şey qaydasında, xeyirli uğurlu, hədiyyəyik.